Kimler geldi, kimler gitti bu dünyadan. Kimiləri tez geldi, kimiləri tez gitti. İnsanlar, bu dünyada yaşayan varlıqlar şöhrət dalıca, nəfsani istəklər dalıca, arzular dalıca, vəzifə dalıca, pul dalıca qaçırdılar. Ömürlərini bir çox işlər görməyə, tanınmağa, nəfslərini ciddi-ciddi insanların şuurlarında bir heykəl kimi məskunlaşdırmağa çalışırdılar. İndi onların hamısı hardadır? İndi bu insanlar hardadır? Bu dünya hər kəsi öz ovucuna alacaq. Heç kəs bu dünyadan ölümün verdiği acını dadmamış heç yerə getməyəcək. Ona görə ölümü unutmayın. Anlayın ki, dünyada qazandığınız şöhrətlər, diqqət, nə bilim nələr, əldə etdiyiniz diplomlar, vəzifələr, rütbələr sizə heç bir şey verməyəcək. Bax, bu insanların hamısı görün nə işlər görürlər, neçə işlər görürlər. İndi hardadılar onlar? Onlar hardadılar? Hər birimiz beləcə bu dünyanı tərk edəcəyik. Ağıllıdır, tamam da, sağlam da, xəstə də, dahi də, adi insan da. Hər birimiz ölümü dadacağıq. Ölümün bizə bəxş etdiyi əzabı dadacağıq. Və dünyada qazandığımız şöhrət, var dövlət, pul bizə heç nə verməyəcək. Ona görə hər zaman ölümü yad eləyin, ölümü zikr eləyin, bilin ki, öləcəksiniz. Özünüzlə heç bir şey apara bilməyəcəksiniz. Necə ki, bu insanlar özləri ilə bir şey belə apara bilmədilər. Sadəcə heykəlləri, adları qalıb. Bəs bu onlara nə verdi? O biri dünyada bunlar sizə heç bir şey verməyəcək. Hər zaman, hər gün, hər saat, hər saniyə ölümü zikr eləyin və bilin ki, sizlər bu dünyadan əli boş gedəcəksiniz. Bu dünya heç kəsə heç nə vermədi. Hər kəsdən hər şey aldı. Çünki hər şey heç vaxt sizə məxsus olmayıb. Hər şey hər zaman bu dünyaya məxsus olub. Bu dünya hamımızı yeyib bitirəcək. Bu dünya bizlərdən heç nə saxlamayacaq və biz özümüzü tanımadan, kim olduğumuzu bilmədən, özümüzü dərk etmədən bu dünyanı tərk eləyiriksə, deməli cəhənnəmə doğru gedirik. Şan şöhrət dalıca qaçırıq.